Bu çaylar ee, bazı ispatlara bakar. <laughs> Birinci düz biraç uçakta h-kvadrat beraber de hemen düz duruyor. Bunun için katetleri işaret edelim. Figürtörümle göre yazabiliriz ki aşk kvadrat plus m-kvadrat a-kvadrat. Bir diğer üç uçaktan ise yazabiliriz ki h-kvadrat plus m-kvadrat kvadrat bekat. Eğer bunları <laughs> toplası 2 yaşın kuvveti plus m n kvadrat, kvadrat beraber olur a kvadrat plus b kvadrat. Diğer taraftan göre a kvadrat üstü b kvadrat hipodonuzun Yani ki m plus Yani burada yazabilir ki m kvadrat 2 m n n Buradan m kvadratlar <laughs> islah olunur. Enkvatla islah olunur. 2H'ın kvadratı 2 hemen olur. Ve H'ın kvadratı da hemen ispat olundu. Növbəti metrik münasibetlerde böyle bir kayda <laughs> var. Kvadratın kvadratı beraberdir. Hemen kvadratın hipodon üzerinde proyeksiyası vurulsun. Hipodonuz. Bunu ispat edilmek için e, böyle yazardı. Diyor ki burası haçtı. Haçtı. Fikor göre a kvadrat h kvadrat plus m kvadrat. Ve yukarıda ispat ettiğimiz h kvadrat m'in düsturuna göre h kvadratın yerine m'in yazay. m'in plus m'in kvadratı ve buradan da m'in mötüsü kazanı çıkarsı kalır m plus m. İspat olundu. nəvətə düzbələ düzlədə daxilə çevrə çəkilsə sağ üçün <coughs> belə bir düstur var n v r m şfat edək bilirsiniz toqma nöqtəsindən qədər məsafələr eyni olur indi burada n olar çevrən radius rdirsə burada rdir və ehtimində burada rdir onda fiqur törəmədir yaza bilərik ki n + r-in kvadratı fiqur M plus r'in kvadratı beraberdir betonuzun kvadratı. <laughs> Buradan alınır m kvadrat plus kemer plus r kvadrat beraberdir bu m kvadrat plus kemer plus n kvadrat. Burada neler <laughs> islah olunur? Onlar ile. m kvadratlar sonra n kvadratlar islah olunur. Ver -E -E tarafı da çiğe bölüsü. Kalır emir plus en er plus içerinin kağıtıdır. Burada içerinin kağıtını da çiğe bölümde kalır erin kağıtı. Haberdir mn. -E Böyle bir münasibet yaptı. Ve sahanız tapılır. Üstüman sahası. Kat edilen hasılın yarısı. Yani ki M plus -E er. Bulsun n plus er. Bölünsün içi. Mötüden atırsa. Emin. MR NR və R kvadrat bölünsün 2. Bu hissəyə <coughs> buradan görürük ki, MN yazmaq olar. Əgər MN yazsa, caldan hə 2 MN bölü 2, yəni MN alınar. Beləliklə, sahanın MN olduğunu isbat etdik. Növbəti çevrədə vətərlərin xassəsi. Kəsildi əşçi nüktüdə qarşıqlı olaraq hasillər eynidir parçaların. Bunu isbat eləmək üçün <coughs> belə bir şey edə bilərik. Burda bu xətləri birləşdirsək oxşar üçbucaqlar alınır. Ardan bilərik üçbucaqların oxşar olduğunu. Çünki B də görsünə sökəndiyinə görə A bucağı alfa dursa, C bucağı da alfadır. Kişi deyini görsünə görə Aca görsünə sökəndiyinə görə D bucağı beta dursa, B bucağı da betadır və qarşı bucaqlarda bərabərdir. Oxşarlıq var. Yəni ki, üçbucaq A D M oxşardır. Üçbucaq C B M. Onda yaza bilərik ki, betanın qarşısında olan a m. m. Betanın qarşısında olan c m nisbəti bərabərdir. Alfanın qarşısında olan d-nin, alfanın qarşısında olan b-nin nisbəti. Tənasıbin xassəsinə görə bunları <coughs> çarpaz vursaq, qalır a-m vurulsun b-m bərabərdir c-n vurulsun d. -m. Bu da düsturun isbatıdır. Növbəti kəsənlərin xassəsi. Yenə şaurğuna münasibətdə bilərik. Belə ki burda A B M üçbucağına və və ACD üçbucağına baxaq. ACD üçbucağına baxaq və ACD üçbucağına baxaq. C və M bucaqları eyni gövsə söykəndiyinə görə, B də gövsünə söykəndiyinə görə istifadədə A'ya da beta deyirəm. Onda A, B'nin uzağına gamma desəm. A, D'c uzağında gamma olmalıdır. Çünki uzağlanan cəmi 83 uzağda. Buradan görünür ki, 3 uzağ. A, B, M oxşardır. <laughs> Demi A, B, M beta, gamma, alfa. Oxşardır. A, beta, gamma, alfa. Demək, oxşardır ADC üçcüsü ona. Oxşar olduğunu yaza bilərik AB-nin, yəni alfa qarsında olan AB-nin alfa qarsında olan A-yə nisbəti bərabərdir. gamma-nın e, qarşısında olan gamma-nın <coughs> qarşısında olan AM-in gamma-nın qarşısında olan AC-yə nisbəti. Və bunları çarpaz vursaq AB vracı bərabər adə vur i am alınır. Bu da isbat. Növbəti toxunanla kəsişən xassəsi. Yenə oxşarlıq. Bunları birləşdirsək, xətti birləşdirsək, bu xətti də birləşdirsək. Bu bucaq alfa desəm, göz bu göz olur 2 alfa, bu bucaq belə olur alfa. Burada olsun beta, burada olsun gamma alfa beta gamma bu 3cm 180 də böyük üçbucaqda alfa var, beta var, onda onda bu bucaq bütöv gammadır. Oxşarı görə yaza bilərik ki gammanın qarşısında olan t-nin gammanın qarşısında olan n+n e nisbəti bərabərdir. bərabərdir. Eee demək Gamma'nın karşısında olan T'nin. Gamma'nın karşısında belli. Bu yazı alfanın karşısında olan M'nin. Alfanın karşısında olan T'ye nisbet. Ve buradan çarpaz olsun. T kvadrat. n vurulsun. M plus M. Alınlar. Növbəti ispada baxırı. Koşu bərabərsliği de <coughs> deyirlər buna. Bunu ispat etmək için. Böyle bir şey yazdım. Kökdə açıq kökdə B'nin kvadratı. 1 2 bölü beraber de 0'dan. Kare üstelsi. Bölüş beraber 0. Nasipiyeti doğrudur. Buradan A plus B. Bölüş beraberdir. 2 kökte. A, B. İspat oldu. Diğer taraftan bunu belə də izah eləmələr. Ərdə orta. Böyük bərabərdir. Həndəs orta. Bu doğrudur. Bunu digər həndəs olaraq necə izah eləmə olar? Hendesi sıfatına bakarak. Diyor ki burada bir düz bağlı bir düz götürürüm. Düz bağlı sıfatı. Ve buradan bir hündürü yatırırım. Bura olsun. Bu da bir olsun. Merkez ediyor ki burada. Bu Bu haş olsun. Diyor ki. Bir de haş. kvadrat beraberdir. Albed üstünə görə Albed üstünə görə haşır tabırı kökdə ab. Kökdə ab. Digər tərəfdən əgər biz bu nöqtə ilə düzbuca təbəsinin mərkəzi birləşdirsək düzbuca çəkilən biliriki bu meydan olacaq çünki bu mərkəzdirsə bura istiqamətdir. Düzbuca çəkilən median və düzbucun yarısıdır. Onda bura olacaq a+b/2 Və bunu görmək şəkildən çətindir ki, hündürlük mediandan kiçik olur, maksimuma bərabər ola bilər. Onda belə xətir ki, bu h cissi bərabərdir a+b bölü 2-yə. Burdan da alınır ki, a+b >= 2 kökdə ab. İsbət olun. Növbəti düzün altıbucaqının sahəsi üçün bu düsturun doğru olduğunu isbat. Bu biraz sadə sualdır. Yəni deyək ki, düzün altıbucaqının mərkəzinin götürsüyü ə bunun e təbən ətlənin birləşdirəsi Düzün 60 dədə. Bunları tava bilərik, yəni 360 beləridən düzün 60 dədə. Bura 60 dərəcə olur. 60, 60, 60, həm də 60 olur. Və bərabəryan olduğuna görə bunlar da elə 60 olur. Onda belə çıxır bu dədə, budadır. Bir-bir vətərlə 3 sançasını tapıb 6-ya vura bilərik. 130 dərəcəsinin sahəsini tapıram. 1/2 a sinüs alfa ilə 1/2 a vur a, a vur a, bu sinüs 60, sinüs 60. Sinüs 60 da kök 3/2 olduğuna görə cavab olacaq kök 3 a kvadrat / 4. Bu 130 dərəcəsinin sahəsidir. Onda 60 dərəcəsinin sahəsini tapmaq üçün, 30 dərəcəsinin sahəsini tapmaq üçün bu bir sahəni 6-ya vuraq ən yani altıncı bucaq kök3 a kvadrat bölünsün 4-dür. İxtisar gəlir, qalır 3 kök3 a kvadrat bölünsün 2. Nəbətə Düzalda bir tərəfi bir-bir bucaqların təməl olanları arasında qalan bucaq üçün digər bucaqların cəminin yarısı deyə düstur var. Bunu ispatına baxaq. Deyək ki, bura bu məsələdə qamma qamma deyirəm. bura eta eta deyirəm. Bilirik ki 4 zalan daxil üzalacağı cəmi 360dür. Onda 2 qamma 2 eta cəmi tam olması üçün 360dan çıxarırıq alfa + beta. -nə. Hər tərəf 2-yə bölsək qamma + eta alınsın. 180 çıxılsın alfa + beta bölü 2 düsturunu alarız. İkinci tərəfdən x bucağını tapmaq üçün, yəni bu istiqamətdə bilirik ki, bu bilir ancaq 180 də x-i tapmaq üçün 180 dənə nə çıxmalı? 180-dən gamma ilə etağın cəminin çıxmalı. Onda 180-dən çıxırıq 180-dən çıxsın alfa + beta bölkünü. Burdan 180 nə gedir? Qalır alfa + beta bölünsün 2. Bən bu da isbat olundu. Növbəti. Eee, demək, <coughs> bərabər yanlı trapesin sahəsi üçün bu düsturu izana baxay. Bilirik ki, trapeziyanın sahəsi otacaqların cəminin yarısı ilə otacaqların cəminin yarısı ilə hündürlüyün hasilidir. Biz bura məsəl üçün a desik, bərabər yanı trapeziyadır. Bu üçbucaqlar kongruent olduğuna görə bura da odur. Məsələn buna b desən, bura da bdir. Onda biz AD-nin yerinə nə yaza bilərik? AD-nin yerinə yaza bilərik 2A+B. BC-nin yerinə də B, B, B yaza bilərik. Bölünsün ki vurulsun BH. Ağar burdan e, yuxarıda 2-ni mötərsil xəttindən çıxarsınız. Qalır A+B. Və burdan 2-ləri ixtisar edərsiz. Qalır A+B. A+B də nəyi verir yəkdərəfdən? DH-ni verir. Demə belə çıxır ki DH vurulsun BH düsturunun Yazabilir, ispat olur. Halacık bu kadar. İnşallah devam eder için de. Sağ olun.